Aleyküm selam ve Allah'a berekatır. Kardeş şal verir deyir, görürsən ki, bəzən insanlar özlərini cürbəcür şeylərlə məşğul edirlər. Yəni öz stressləri, dərdlərini atmaqdan ötürü, yaxud qəlbi boşdur, qəlbi acır, nə isə özünü məşğul edir. İstər oyunlar olsun, istər kinolar, hətta diskotekalar və s. Haramlarla da, yəni. Və qəlbində də həmən adam bilir ki, yenə də doymur. Dolayısıyla müvəqqəti. Bu cür insanın tövsiyə edərdiniz ki, qəlbləri doysun. Və qardaş qeyd edir ki, qeyd etmiş sual əsasən namaz qılmayanlara aiddir. Ümumiyyətlə, əgər insan ibadət etməyən insandırsa, yəni özünü müsəlman sayıb ibadət etməyən insandırsa, yəni əlbəttə ki, o insan öz qəlbini heç bir şeylə doydura bilməz. Yalnız ibadətlə, zikirlə, istiğfarla, bağışlanmayla. Çünki insanı yaradan Allah Subhanahu va Taala'dır. İnsanı yaradan Allah Subhanahu va Taala'dır və insana nəyin, harda, nə qədər, nə cür lazım olduğunu bilən Allah Subhanahu va Taala'dır. Və əlbəttə ki, hər bir insanda sıxıntılar da olur, çətin anlar da olur. Problemlər də olur, insana müsibətlər də gələ bilər, bəlalar da gələ bilər. Amma Allah Subhanahu taala bunun çıxış yolunu bizə göstərib. Allah Subhanahu taala Quran-Kərimdə bildirir ki: "Vasta'inu bis-sabr vas-salah və innahu lakabirun illa alal-xashiyin." Allah Subhanahu taalaya namaz qılmaqla və səbr etməklə sığının. Həqiqətən də bunlar ikisi də böyükdür, yalnız xaşyəsi olanlar, yəni qorxusu, Allah qorxusu olanlar. Yəni, həqiqi mənada görürsən ki, insanın problemləri, sıxıntıları ola bilər. İnsan əlbəttə ki, əgər insandırsa, onun problemləri də ola bilər, sıxıntıları da ola bilər. Və bu sıxıntılar problemlərdən dolayı insanlar stresdə də düşə bilərlər, depresiyaya da düşə bilərlər. Amma bunların çıxış yolu, məsələn, bəziləri deyir ki, mən stresdə futbolla tullayıram, bəziləri deyir ki, başqa bir idman növü ilə tullayıram, bəziləri deyir ki, mən məsəl üçün gedib diskotekada oynamaqla stresdə atıram və yaxud da ki, futbol kinoya baxmaqla və yaxud da cürbəcür yollarla. Yəni, bəziləri məsəl üçün siqaretlə stresdə atır, bəzilərinə elə gəlir ki, içki stresdə tullayır, yəni gedir, nə bilim, bir iki bardaq içki içir. Güya ki, hər şey yadından çıxdı, oldu zor və s. Əslində, bütün bunlar hamısı stresdə atmaq deyil, yəni depresiyadan çıxmaq yolları deyil. Bunlar müvəqqəti, yəni insanı aldadıcı bir andır və onun təsiri keçəndən sonra yenə də insan həmən o halında olur, stresində də olur, depresiyasında olur. Və əlbəttə ki, namaz qılmayan insanlar, yəni ibadət etməyən insanlar, ən birinci onlara tövsiyə odur ki, onlar namazı gəlsinlər. Və əgər nəzərə alsa ki, o cür insanlar bu Ramazan günlərində yəni oruç tutlar, yəni ən ağır olan ibadətlərdən bir orucdur. Yəni gün ərzində heç nə yemə, içmə, özünü şəhvətdən qorur. Yəni biz arada təəccüblənirik ki, ibadət, müəyyən ibadət eləyən, namaz, uzun illə namaz qılan insanlar var ki, görürsən ki, oruç tutmaq onun üçün dağ kimi gəlir. Oruç tutmurlar, heç bir səbəb də yoxdur. Deyirsən, niyə tutursan? Deyir, acıram, və ya da deyir, özümü saxlayan varam. Yəni, bu səbəb deyil əslində. İnsan Allahdan qorxmalıdır. Amma bununla da yanaşı. Deməli, baxırsan ki, ibadət etməyənlərdən isə, baxırsan ki, namaz qılmır, amma orucu çox gözəl tutur, düzün də rayiət eləyir. Yəni, adam əzdən təəccüblənir. Yəni, orucu tutan, yəni, namaz qılmır, oruçdan insanın, deməli, qəlbində iman var. O iman olmasa, o bütün gün ərzində özünü aç saxlamaz, şəhvətdən saxlamaz. Deməli, bunun imanı var. Və biz də o cür insanlara dua edirik ki, ay qardaşım, ay bacım, bu Ramazan fürsətdir, namaza gəl. Çünki qeyri-Ramazan ayında şeytanların əli qolu açıq olur. İnsanı hər cür vəsvəsə edir, hər cür sıxıntıya salır. Ancaq bu Ramazan günündə Allah Rasulu buyurub ki, böyük şeytanlar, hansılar ki, insanların arasında heyyamanlıq eləyir, vəsvəsələr və s. Həqiqi mənədə şeytanlıq eləyənlərin Allah subhanahu taala bu Ramazanda qollarını zəncirləyir, ayaqlarını zəncirləyir və onlar hərəkətsiz halda olurlar.
Ona görə o cür insanlar hansılar ki ibadət etmirlər və oruç namaz qılmayıb oruç tutarlarsa, qoy onlar bu Ramazanda artıq namaza başlasınlar. Və həqiqətən də insanın stresini, depressiyasını, sıxıntısını namaz, dua, istiğfar kimi aradan götürən yoxdur qardaş. Sən elə necə Allah Subhanahu qurdu buyurduğu kimi vastainu bis sabr və sala, səbr etməklə və namaz qılmaqla insan səbirli olmalıdır və əlbəttə ki namazında namazının davamlı olmalıdır. Yetər ki insan elə sıxıntısı olanda çəkilsin evinin otağının bir küncünə, iki rükət Allah Subhanahu namaz qılsın və səcdədə doyunca Allah Subhanahu dua eləsin. İxlasla, səmimi qəlblə. Elhamdülillah, insan sanki qəlbində rahatlığı tapır. Nəinki insan bir stresli, bir çətinlik olan kimi hər getdi futbola. Yaxşı, futbola getdin, gəldin, yenə həmən heç nə dəyişilmir. Və yaxud da ki, diskoteka. Gün diskotekaya getdin, oynadın, gəldin, gün nə düzəlir ki? Və yaxud da ki, bəziləri gedir, məsəl üçün, içki ilə içki içirlər. Deyirlər, yox, gedin bir bardaq, iki bardaq içim, əvvəl stresmi, stres tullanmır. Əslində, o cür haram var, insanın dərdinin üstünə dərd gətirir. Eləcə də bəziləri, məsəl üçün, qəlyanla bu cür stresini tullanmağa çalışır, güya ki, bəziləri siqaretlə, amma əslində, qardaşım, onlar hamısı insanı həlakə aparır, dərdin üzərinə dərd gətirir. Əgər siqaret dərd problemləri həll edən olsaydı, nə qədər problemli insanlar var, elə bir qarabqa siqaret alardı, çəkərdi, qutardı, problemi həll olardı. Belə deyil, yəni içki də onun kimi. Elə hər futbol oynamaqla insan dərdini, stresini tullaya bilsəydi, onda futbolsan heç bir dərdi, stresli qalmazdı ki. Eləcə də diskoteka onun kimi. Yəni insan yalnız və yalnız Allahın halal buyurduğu vasitələrlə, yəni insan öz dərdinə, öz sıxıntısına şəfa tapa bilər, çarə tapa bilər. Yəni, Allah subhanətə elə bir dərd göndərir ki, ona da dəva göndərməsin. Necə Allah rəsul buyur ki, mənzəl Allahu dəyən, illə ənzəl Allahu dəva. Allah subhanətə elə bir dərd göndərməyib ki, ona dərman da, dəva da göndərməsin. Varıdır. Sadəcə bunu elm əhlindən bilənlərdən soruşmaq lazımdır. Və sıxıntıların, streslərin açarı, siqaret, qumar, içki, viski, şərab, araq, pivə, domino, nərd, şahmat, şaşki, diskotekalar, kinolar, nədə onun adı, barlar deyil. İnsanın sıxıntılarının, dərdlərinin azalması üçün, itməsi üçün əsas vasitə Allah subhanahu səbirli olub və namaz qılmaq, ibadət eləmək, Allah subhanahu dua eləməkdir. Çünki insanın başına gələnləri nə olub, nə olacağını bilən yalnız və yalnız Allah subhanahu taaladır. Və insana Allah subhanahu bir sınaq göndərəndə və Allah subhanahu taala o quluna baxır, o qul nə edəcək? Haramlarla mı təsəlli tapacaq, yoxsa halallara mı yönələcək, yoxsa Allahın əmr elədiyi yollara mı yönələcək? Ona görə qardaşım çalışmaq lazımdır ki, yəni bu cür insanlara, yəni ibadət etməyən insanlara ilk öncə onlara ibadəti başa salmaq lazımdır. Qeyd etdiyiniz kimi bu Ramazan da münasibdir ki, onlara gözəl dəvət aparılsın, onlara haqq çatdırılsın. Hətta Allah Subhanahu onların qəlbinə hidayət versin.